Добрый вечер, уважаемый Ильхам Гердалевич. Добрый вечер, Владимир Владимирович. Мы сегодня с вами подписываем трехстороннее заявление президента Республики Азербайджан, премьер-министра Республики Армения и президента Российской Федерации. Я очень рассчитываю на то, что это решение, изложенное в нашем совместном заявлении, положит не только конец многолетнему противостоянию между Арменией и Азербайджаном, не только положит конец кровопролитию на этой земле, но и создаст надежные механизмы контроля за теми договоренностями, которые мы зафиксировали сегодня в нашем заявлении. Но самое главное, создаст благоприятные условия для долгосрочной, на историческую перспективу обстановки для развития отношений в регионе, прежде всего дружеских отношений между Азербайджанской республикой и Армении в интересах как азербайджанского, так и армянского народа. Благодарю вас. Спасибо, уважаемый Владимир Владимирович. Со своей стороны хотел бы сказать, что я очень рад, что сегодня ставится точка в деле урегулирования многолетнего конфликта между Арменией и Азербайджаном, ставится конец оккупации азербайджанских земель. И путем согласования важных позиций, которые заняло не один час и, в общем-то, не один день, мы вышли на то урегулирование, которое, я считаю, отвечает интересам народов и Азербайджана, и Армении, и стран региона. Должен сказать, что военно-политическое урегулирование конфликта, который мы сейчас видим, уверен, что приведет к долгосрочному миру, к согласию в нашем регионе, положит конец противостоянию и кровопролитию. Нагорно-Карабахский армяно-азербайджанский конфликт – один из самых длительных конфликтов в нашем регионе, на пространстве Евразии. И то, что он сегодня подходит к своему концу, является историческим событием. Историческим событием, в первую очередь, для народа Азербайджана, который освобождается от многолетней оккупации. Также это торжество норм и принципов международного права, имплементация резолюций Совета Безопасности ООН, которые оставались, к сожалению, на бумаге долгое время. Я хотел бы выразить вам, Владимир Владимирович, благодарность за активное участие в деле урегулирования и в предыдущие годы, и особенно в период горячей фазы конфликта. И то, что сегодня три руководителя стран подписывают этот документ, говорит об особой роли Российской Федерации в урегулировании этого конфликта, и уверен, что роль Российской Федерации в дальнейшей деятельности в регионе, в том числе для преодоления последствий конфликта и нормализации отношений между Азербайджаном и Арменией, будет также весомой. Хотел бы также выразить благодарность сегодня президенту Турецкой Республики господину Раджеп Тайип Эрдогану за его активное участие в деле политического урегулирования конфликта. И одним из пунктов сегодняшнего заявления является совместная миротворческая миссия России и Турции. Тем самым мы создаем новый совершенно формат взаимодействия в регионе не только в рамках урегулирования конфликта, но и будущего развития. Потому что одним из пунктов является также разблокирование всех транспортных коммуникаций, что пойдет на пользу всем странам региона. Поэтому сегодня с чувством радости, с чувством гордости я подписываю этот документ и хотел бы поздравить весь азербайджанский народ с этим историческим событием. Спасибо. Я думаю, что, как и сказал, это действительно пойдет на пользу и во благо интересов как армянского, так и азербайджанского народа.
Россия со своей стороны сделает все для того, чтобы все достигнутые в ходе переговоров между тремя сторонами позиции, заявления, которые мы подписываем сегодня, чтобы все они исполнялись. Благодарю вас. Спасибо, Владимир Владимирович. Перейдем к подписанию. Да. Благодарю вас, Михаил Геннадьевич. Спасибо большое, Владимир Владимирович. Желаю всего самого доброго всем людям, всем народам, которые проживают на этих территориях. Хочу выразить надежду на то, что мы с вами сделали доброе дело и создали хорошие базовые условия для поступательного развития отношений между всеми странами этого региона, во благо людей, которые проживают на этих территориях, во благо азербайджанского и армянского народа. Благодарю вас. Спасибо еще раз, Владимир Владимирович, благодарю вас за ваше личное участие и уверен, что то, что сегодня произошло, останется очень важным историческим днем в истории народов России, Азербайджана и Армении. Спасибо еще раз. Bugün ülkemiz için tarihi bir gündür. Bugün Ermenistan-Azerbaycan Dağlı Qarabağ münaqişəsinə son qoyulur. İndicə imzalanmış üç tərəfli bəyanat məsələnin həlli istiqamətində hesab edirəm ki, son nöqtə olacaqdır. Bu bəyanatı Azərbaycan Prezidenti, Rusiya Prezidenti və Ermənistan baş naziri imzalamışlar. İstərdim ki, bəyanatın mətni ilə sizi tanış edim. Azərbaycan Respublikasının Prezidenti, Ermənistan Respublikasının baş naziri və Rusiya Federasiyasının Prezidentinin bəyanatı. Biz Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Ermənistan Respublikasının baş naziri Nikol Paşinyan və Rusiya Federasiyasının prezidenti Vladimir Putin aşağıdakıları bəyan edirik. 1. 10 noyabr 2020-ci il tarixində Moskva vaxtı ilə saat 00:00-dan etibarən Dağlı Qarabağ münaqişə si zonasında atəşin və bütün hərbi əməliyyatların tam dayandırılması elan olunur. Bundan sonra tərəflər adlandırılacaq Azərbaycan Respublikası və Ermənistan Respublikası hazırda tutduqları mövqələrdə qalacaqlar. 2. 20 noyabr 2020-ci il tarixinədək Ağdam rayonu Azərbaycan Respublikasına qaytarılır. 3. Dağlı Qarabağda təmas xətti və Laçın dəhlizi boyu Rusiya Federasiyasının 1960 sayda odlu silahlı hərbi qulluqçusundan 90 hərbi zirehli texnika, 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət sülh məramlı kontingenti yerləşdirilir.
4. Rusya Federasiyasının sülhməramlı kontingenti erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel şəkildə yerləşdirilir. Rusiya Federasiyasının sülhməramlı kontingentinin qalma müddəti 5 ildir. Və müddətin bitməsinə 6 ay qalmış, hazırki müddəanın tətbiqinə xitam verilməsi niyyəti ilə bağlı tərəflərdən hər hansı biri çıxış etməzsə, müddət avtomatik olaraq növbəti 5 ilə uzadılır. 5. Münaqişə tərəflərinin razılaşmalara əməl etməsinə nəzarətin səmərəliyinin artırılması məqsədi ilə atəşkəsə nəzarət üzrə sülh məramlı mərkəz yaradılır. 6. Ermənistan Respublikası 15 noyabr 2020-ci il tarixinədək Azərbaycan Respublikasına Kəlbəcər rayonunu 1 dekabr 2020-ci il tarixinədək isə Laçın rayonunu qaytarır. Dağlı Qarabağla Ermənistan arasında əlaqəni təmin edəcək və bununla belə Şuşa şəhərinə toxunmayacaq Laçın dəhlizi 5 kilometr enliyində Rusiya sülhməramlı kontingentinin nəzarəti altına verilir. Tərəflərin razılığı əsasında növbəti 3 il ərzində Dağlı Qarabağla Ermənistan arasında əlaqəni təmin edən Laçın dəhlizi üzrə yeni hərəkət marşrutunun inşası planı müəyyən ediləcək və bununla da həmin marşrutun mühafizəsi üçün Rusiya sülhməramlı kontingentinin gələcək yer dəyişməsi nəzərdə tutulur. Azərbaycan Respublikası Laçın dəhlizi üzrə hər iki istiqamətdə vətəndaşların nəqliyyat vasitələrinin və yüklərin hərəkətinə təhlükəsizlik zəmanəti verir. 7. Daxili məcburi köçkünlər və qaçqınlar Dağlı Qarabağın ərazisinə və ətraf rayonlara BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının ofisinin nəzarəti altında geri qayıdır. 8. Hərbi əsirlər, girovlar və digər saxlanılan şəxslərin, habelə cəsədlərin mübadiləsi həyata keçirilir. 9. Bölgədəki bütün iqtisadi və nəqliyyat əlaqələri bərpa edilir. Ermənistan Respublikası vətəndaşlarının nəqliyyat vasitələrinin və yüklərin hər iki istiqamətdə maniyyəsiz hərəkətinin təşkili məqsədi ilə Azərbaycan Respublikasının qərb rayonları və Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqəsinin təhlükəsizliyinə zəmanət verir. Nəqliyyat əlaqəsi üzrə nəzarəti Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin Sərhəd Xidmətinin orqanları həyata keçirir. Tərəflərin razılığı əsasında Naxçıvan Muxtar Respublikası ilə Azərbaycanın qərb rayonlarını birləşdirən yeni nəqliyyat kommunikasiyalarının inşası təmin ediləcəkdir. Azərbaycan Respublikasının Prezidenti, Ermənistan Respublikasının Başnaziri, Rusiya Federasiyasının Prezidenti. Əziz həmvətənlər, əziz bacılar və qardaşlar, bu bəyanatın tarixi əhəmiyyəti var. Bildirməliyəm ki, bu bəyanat video konferans şəklində imzalanmışdır və ilkin mərhələdə 3 ölkənin başçısı bu video konferans vasitəsilə bəyanatı imzalamalıydılar. Ancaq son anda Ermənistan Başnaziri bundan imtina edib,
Bu müeyyen derecede başa düşülendir. Çünkü faktiki olarak bu beyanat Ermenistan'ın herbi kapitülasyası demektir. Ona göre bu beyanatı video konferans formatında Rusya Prezidenti ve ben imzalamışız ve bundan sonra bak bu beyanat Rus dilinde tertip edilibdir. Benim burada imzam var. Rusya sefirine bu imzalamadan sonra bu senet təqdim edilib və Rusya və Ermənistan dövlət hökumət başçıları bu sənədi imzalayacaqlar. Bir də demək istəyirəm ki, Ermənistan baş naziri Paşinyanın bu hərəkəti başa düşüləndir. Halbuki hesab edirəm ki, hər bir insan öz əməllərinə görə cavab verməlidir. Hər bir insan, hətta onun üçün, ölkəsi üçün ən ağır, ən kritik vəziyyətdə özünə hörmət saxlamalıdır. Onsuz da Paşinyan bunu imzalayacaq. Biz onu məcbur etdik. Ancaq onu hansısa bağlı bir yerdə, qapalı bir yerdə kameralardan uzaq bir yerdə qorxaqcasına, namərcəsinə imzalayacaq. Öz xoşu ilə bunu imzalamır. Bunun hesabına imzalayır. Dəmir yumruğun hesabına. Bu bəyanat bizim şanlı qələbəmizdir. Və şadam ki, bugün bu müjdəni Azərbaycan xalqına verirəm. Hesab edirəm ki, bu bəyanatın imzalanmasının səbəblərindən biri də dünən qeyd etdiyimiz parlaq qələbəmizdir, tarixi qələbəmizdir, Şuşanın işğaldan azad edilməsidir. Şuşa Qarabağın tacıdır. Şuşanın azad edilməsi həm böyük siyasi, həm böyük strateji, eyni zamanda çox böyük mənəvi məna daşıyır. Biz Şuşaya qayıtdıq, biz Şuşanı qaytardıq, biz Şuşada yaşayacağıq və bütün digər işğaldan azad edilmiş torpaqlarda həyat qaynayacaq, insanlar o torpaqlara qayıdacaq, orada yaşayacaq, insanlarımızın 30 illik həsrətinə son qoyulur. Hesab edirəm ki, bu bəyanatın imzalanmasında noyabrın 9-unda dövlət bayrağı günündə bizim növbəti şanlı hərbi qələbəmiz olub bunun səbəbi. Çünki noyabrın 9-unda 72 yaşayış məntəqəsini Azərbaycan ordusu işğalçılardan azad edir. Şuşanın azad edilməsi noyabrın 9-unda 72 yaşayış məntəqəsinin azad edilməsi və sentyabrın 27-sindən bu günə qədər 300-ə yaxın yaşayış məntəqəsinin azad edilməsi Ermənistan ordusunun belini qırır. Və məcbur olub Paşinyan bu bəyanata öz imzasını atır. Amma çox miskin, çox acınacaqlı durumda. Mən isə böyük fəxarət və sevinc hissi ilə bu bəyanata öz imzamı atmışam. Çünki bu bəyanat uzun illər davam edən işğala son qoyur. Bu bəyanat imkan verir ki, digər hələ də işğal altında olan rayonlarımızı Ağdam, Laçın, Kəlbəcər rayonlarını qan tökülmədən biz qaytaraq
ve kısa bir müddet koyulur. Bu ayın sonuna kadar bu rayonlar bize kaytarılır. Bu büyük hoşbəxtlikdir. Mən fürsətdən istifadə edərək Ağdam, Laçın, Kəlbəcər rayonlarının sakinlərini, bütün Azərbaycan xalqını bu münasibətlə ürəkdən təbrik edirəm. Hər dəfə hansısa işğal altında olan rayon, şəhər işğaldan azad ediləndə mən o şəhər və rayonların sakinlərini təbrik edirdim. Təsəvvür edirəm ki, onların həyatında bu nə deməkdir? Onların bəziləri, bəlkə də bir çoxları artıq ümidlərini itirmişlər. Görəndə ki, uzun illər ərzində məsələ öz həlli tapmır. Mən son 17 il ərzində köçkünlərlə çox sayılı görüşlərimdə onlar üçün yeni evlərin təqdimat mərasimlərində görürdüm ki, ildən ilə onların ümidləri azalır. Görürdüm, ürək ağrısı ilə bunu görürdüm. Və görürdüm ki, bunlar artıq onların bəziləri ümidlərini itirir. Bəli, təşəkkürünü bildirirlər. Təbii ki, onlara yaxşı şərait yaradılırdı. Onların problemləri həll olunurdu. Bilirsiniz ki, məcburi köçkünlər üçün Azərbaycanda görülən işlər heç bir başqa ölkədə görülmür. Amma dünyada bir çox ölkələrdə köçkünlər var. Amma bizim köçkünlərimizin vəziyyəti o biri ölkələrdə yaşayan köçkünlərlə müqayisə edilməz dərəcədə müsbətdir. Amma onların əsas arzusu doğma torpaqlara qayıtmaqdır. Və məndən xahiş edirlər. Canan Prezident, qaytar bizi. Mən də hər dəfə onlarla görüşəndə həm onlarda güclü iradə görürdüm, yenilməzlik görürdüm. Dövlətə sədaqət görürdüm. Eyni zamanda niskil görürdüm. Onların gözlərində niskil, xəsrət. Son qoyulur buna. Əziz soydaşlarım, gözünüz aydın olsun. Siz qayıdırsınız. Biz qayıdırıq. Azərbaycan qayıdır. Azərbaycan öz ərazi bütövlüyünü bərpa edir. Bundan da böyük xoşbəxtlik ola bilərmi? Və məcburi köçkünlər yaxşı bilir ki, onların öz dədə-baba torpaqlarına qayıtması üçün biz əlimizdən gələni edəcəyik. Bu işğal edilmiş torpaqları, işğaldan azad edilmiş torpaqları yenidən quracaq. Mənfur düşmən hansı vəziyyətə salıb bu torpaqları indi bütün dünya görür. Bizim bütün binalarımız dağıdılıb. Tarix abidələrimiz dağıdılıb. Muzeylərimiz talan edilib. Təbiətimizə böyük ziyan vurulub. Bizim məscidlərimiz dağıdılıb, təhkir edilib. Azad edilmiş torpaqlarda, yarı dağılmış məscidlərdə vəhşi düşman donuz saxlayır. Bizi təhkir etmək üçün, bizim qürurumuza toxunmaq üçün. Amma biz qisasını aldıq, onların qisasını aldıq. Artıqlaması ilə Xocalı qurbanlarının da qisasını aldıq. Şəhidlərimizin də qisasını aldıq. Mən noyabrın 8-də Şuşanın azad edilməsi ilə əlaqədar xalqıma müjdə verərkən bildirmişdim ki, şəhərlərin ruh qarşısında baş əyirəm. İkinci Qarabağ, birinci Qarabağ müharibələrinin şəhidləri bizim qəlbimizdə əbədi yaşayacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların qəhrəmanlığı, fədakarlığı nəticəsində biz torpaqlarımıza qayıdırıq. Allah bütün yaralı hərbçilərimizə şəfa versin. Onlar tezliklə sağalıb normal həyata dönsünlər. Onların sağalması üçün də əlimizdən gələni edirik və edəcəyik.
hətta ən ağır vəziyyətdə olan yaralı əsker zabitimiz bilməlidir ki, əlimizdən gələn edəcək ki, onu normal həyata qaytaraq. Biz bu qələbəni onlara borcluyuq. Onlar qarış-qarış torpağımızı işğalçılardan azad edib. Onlar bizim bayrağımızı işğal edilmiş və işğaldan azad edilmiş torpaqlara qaldırıb. Bayrağımızı orada dalğalandırıb. Bu bizim hamımızın qələbəsidir. Bütün Azərbaycan xalqına. Azərbaycan xalqı bir daha göstərdi ki, nə qədər böyük xalqdır, nə qədər vətənpərvər xalqdır, nə qədər dəmir iradiyə malik olan xalqdır. 30 ilin əziyyəti, 30 ilin ümidsizliyi, 30 ilin əzabları xalqımızı sındırmadı. İradəmizə heç bir mənfi təsir göstərmədi. Əksinə, biz daha da bütövləşdik, daha da mətinləşdik. Daha da gücləndik, toparladık özümüzü. Dedik ki, yeter artık, bu işğala biz dözmeyeceğiz. Dedik, qovacaq düşməni torpaqlarımızda. Heç bir danışıqlar bizi maraqlandırmıyor. Ve siz de yaxşı bilirsiniz ki, son bir il ərzində danışıqlar haqqında ümumiyyətcə mən söhbət aparmadım. Xalqımı aldatmaq istəmirdim, heç vaxt. Aldatmamışam ve aldatmayacağım. Azərbaycan xalqı bunu bilir və mən müharibədən əvvəl deyəndə ki, mən bilirəm nəyi, nə vaxt necə etmək lazımdır. Əminəm ki, xalqımızın mütləq əksəriyyəti başa düşürdü mən nəyi nəzərdə tuturam. Və səbirlə bu günü gözləyirdi, mənə inanırdı. Prezident kimi, Ali Başkomandan kimi inanırdı, gözləyirdi. Və bugün gəldi, dedi ki, yetər artıq, bu əsarətə yetər. Nə qədər bizim şəhərlərimiz əsarət altında qalacaq? Nə qədər mənfur düşman bizim təbiətimizi murdarlayacaq? Bizim torpağımızda gəzəcək, yiyəcək, içəcək, rəqs edəcək, bizi təhqir edəcək? Dedik ki, düşmənə yerini göstərəcək. Düşməni torpaqlarımızdan qovacaq. Və qovduq da. 27 Sentyabrda nə baş verib onu tarixçilər deyəcək. Necə başlayıb onu hesab edirəm ki, bir çoxları bilir. Artıq Azərbaycan xalqının səbri tükənmişdir. Və mən Ermənistan baş nazirinə son görüşlərdə demişdim ki, siz odla oynamayın, Azərbaycan xalqının səbri ilə oynamayın. Siz Azərbaycan xalqını tanımırsınız. Siz tanıyacaqsınız bizi, amma gec olacaq. Düz yola gəlin, çıxın bu torpaqlardan. Bu torpaqlar sizə mənsub deyil. Amma nə elədilər? Orada qanunsuz məskunlaşma aparmaq üçün beynəlxalq hüququ, beynəlxalq konvensiyaları, o cümlədən Cenevrə konvensiya, larını köbutcasına pozaraq nümayişkərənə xaricdən erməniləri gətirir. Özü də məşhuşaya ki, bizi incitsin. Məhz Şuşada o dəstə başçısı hansı ki, indi deşik axtarır gizlənməyə. Xunta başçısı özünə and içmə mərasimini keçirmişdir. Və Ermənistan başnaziri gedib orada iştirak edib. Bu, bizə sataşmaq deyildimi? Və bunun hesabını sizdən soruşan olmayacaqdımı? Hesabını soruşduq. Diş çöktürdük. Diz üstə qoyduq. Onun bunun ətəyindən yapışıb bu 40 gündən çox bir müddətdə adam qalmayıb ki, zəhləsini tökməsin. Yardım istəməsin, özünü alçaltmasın. Biz alçaltmışıq onu, əcəb də eləmişik. Sərxoş vəziyyətdə bizim üçün müqəddəs olan Şuşa şəhərinin cıdır düzündə, rəqs edəndə
bugünü fikirləşəydi ki, bugün gələcək, cəzasını alacaq. Sıçan kimi gizlənib, bax bu sənədi götürüb ağlaya-ağlaya imzalayacaq. Yerini göstərdik, dərsini verdik, qovmuşuq onları torpaqlarımızdan, iti qovan kimi qovmuşuq. Demişdim ki, qovacaq, iti qovan kimi qovacaq və qovmuşuq, iti qovan kimi qovmuşuq. Və qorxularından indi bu sənədə imza atır. Bilir ki, gələcəyik biz Ağdamada, Kəlbəcərədə, Laçınada heç kim bizi saxlaya bilməz. Herkes bizim gücümüzü gösterdi, gördü. Herkes bizim demir yumruğumuz nedir, anladı. Ona göre kovmuşuk onları. Əcəb deyiləmiş. Onların demiyorlar ki, bütün texnikasını məhv eləmiş. Darmadağın eləmiş. Bu 30 il ərzində qurulmuş istehkamları keçmişik. Əskərlərimiz aslan kimi keçiblər, əziblər düşməni keçiblər. Əcəb deyilir, öz torpağında. Və biz beynəlxalq hüquqa əməl edirik. Biz beynəlxalq hüquqa hörmət göstəririk. Biz mülki vətəndaşlardan intiqam almamışıq. Heç vaxt almayacağıq. Və məhz buna görə mülki vətəndaşlar arasında düşmən tərəfdə itkilər çox azdır. Onlar nə etdilər? Onlar döyüş meydanında duruş gətirə bilmədilər, qaçdılar. Ondan sonra mülki vətəndaşlara atəş açdılar. Balistik raketlərlə. Bu hərbi cinayətdir. Onlar bu hərbi cinayətə görə cavab verəcəklər. Gəncə şəhərini Ermənistandan balistik raketlərlə vurmaq alçaqlıq. Alçaq hərəkətdir, cinayətdir. Bərdəni kasit bombalarla atəşə tutmaq hərbi cinayətdir. Tərtər şəhəri, mən demişəm, bu 2-ci dünya müharibəsi dövründə dağılmış Stalingrad şəhərinə bənziyir. Gündə, özü də böyük şəhərdir, yüzlərlə mərmi düşür. Amma bir nəfər də tərpənmədi. Amma ermənilər qaçdılar, getdilər. Onların yenilməz dırnaqarası ordusu məhv oldu. Ferarili, Xunta başçısı Dağlı Qarabağda əmir verdi ki, kim oradan qaçacaq, o məsuliyyətə cəlb olunacaq. Bir nəfər bizdə Ferari oldu mu? Olmadı. Bir nəfər də olmadı. Budur Azərbaycan xalqı. Mülki vətəndaşlar evi dağılıb, malı batıb, yaxın insanı itirib, yenə də deyir ki, vətən sağ olsun, anca irəli, irəli. Mənə yazılan məktublarda Ali Baş Komandan deyilir, irəli, dəstəkləyirik səni, ged irəli, dayanma. Və gedmişəm, dayanmamışam. Amma demişəm, bu müharibə dövründə 30-a yaxın müsahibə vermişəm. Ömrümdə bəlkə də bu qədər müsahibə verməmişəm. Və bəziləri deyirlər ki, İlham Əliyev nə üçün müsahibə vermir? Hesab edirdim ki, mən kifayət qədər öz mövqeyimi ifadə etmək üçün imkanlara malikəm. Tez-tez bütün məsələlərlə bağlı öz fikirlərimi bildirirəm. Mənim bütün fəaliyyətim şəffafdır. Bütün keçirdiyim iclaslar ictimaiyyətə təqdim edilir. Lüzum bilmirdim onda. Amma lazım olan vaxtda 30-a yaxın müsahibə vermişdim. Və o müsahibələrdə demişdim ki, biz beynəlxalq hüquqa hörmətlə yanaşırıq. Biz beynəlxalq hüququ müdafiə edirik. Biz ədaləti müdafiə edirik. Biz BMT Təhlükəsi Şurasının qətnamələrini icra edirik. Və demişdim ki, bizim bütün addımlarımız beynəlxalq
hüquq norma və prinsiplər əsasında və əxlaq əsasında görülüb və bütün addımlarımız bu istiqamətə atılıb. İntiqamımızı düşməndən aldıq, işğalçıdan aldıq. Mülki vətəndaşlarla bizim işimiz olmayıb və olmayacaq. Düşmənin məskunlaşdığı, gizləndiyi şəhərlərdə böyük dağıntılar yoxdur. Çünki biz mülki obyektlərə atəş açmamışıq. Bax, bizim fərqimiz bundan ibarətdir. Mən demişdim ki, bu müharibə başlayandan sonra demişdim ki, bir çoxları, demək olar ki, bu məsələlə məşğul olan siyasətçilərin hamısı deyirdi ki, bu münaqişənin hərbi həlli yoxdur. Mən nə deyirdim? Deyirdim ki, var. Tənqid edirlər məni. İlham Əliyev nə danışır? Yoxdur hərbi həlli. Dedim, yaxşı, yoxdursa, onda bunu sülh yolu ilə həll edin. Sizin əlinizdə bu imkanlar var. Siz böyük dövlətlərsiniz, böyük nüfuzunuz var, böyük imkanlarınız var. Nədir ki, sizin qabağınızda Ermənistan? Nədir ki, ona təsir edə bilmirsiniz? Bəlkə təsir etmək istəmirsiniz? Yox, deyirlər ki, olmaz müharibə aparmaq. Sülh yolu ilə, da bir il sülh yolu ilə, iki il sülh yolu ilə, da 30 il sülh yolu ilə, da nə qədər bizim başımızı aldatmaq olur. Amma biz nəyi sübut etdik? Ki, hərbi həlli var. Və mən demişdim ki, mən istəyirəm və Paşinyan, deyirəm sənə, bəyanat ver, öhdəlik götür, qrafik ver, cədvəl ver. Müharibənin ilk günündən mən bunu deyirdim. Hər kəs də bunu görə bilər. Açıq demişəm müsahibələrimdə, xalqa müraciətlərimdə, qrafik ver, cədvəl ver, rədd ol, çıx get. Mən dayanıram. Yoxsa oradan deyirlər dayanın, buradan deyirlər dayanın. Yaxşı, bizim torpağımızı bunlar işğal eləyəndə niyə bunlara dayanın deyən olmadı? 30 il bizim torpağımızı əsarət altında saxlayan Ermənistana nə üçün buradan çıx get deyən olmadı? Və bu nədir? Və yaxşı, biz indi öz gücümüzə güvənərək bu torpaqları şəhid verə-verə, qan tökə-tökə azad edirik, bizə dayanın deyirsən. Ona deyilən çıx gidən. Demir, bizə deyir dayan. Dedim, dayanmayacağım mən. Heç kim mənə dayandıra bilməz. Və dedim, tələb edirəm səninlə Paşinyan, şəxsən özün. Sənin xarici işlər naziri, nə bilim, o biri, bu biri yox, şəxsən özün. Öhdəliyi götürməlisən, tarix verməlisən. Nə vaxt rədd olursan bizim torpaqlarımızdan. Bax, burada bu öhdəliyi var. Məcbur edin onu. Məcbur etdik, zorla məcbur etdik, başına bura-bura məcbur etdik. Yəni, bütün bədəməllərinə görə, o donuzları bizim məscidlərimizə saxladığına görə, bizim məscidlərimizi, məscidlərimizdə donuz saxlayan özü donuzdur. İndi bu sənəddə öhdəlik də var. Dekabrın birinə qədər rədd olacaq qalan işğal edilmiş torpaqlardan. Ona görə məsələnin hərbi yolu var. Amma mən deyirdim ki, mən istəyirəm ki, bu hərbi mərhələdə dayansın, keçək siyasi mərhələyə. Nə oldu? Mən deyən oldu. Və bugün mən deyən oldu, hərbi mərhələ başa çatır, keçirik siyasi məsələyə. Və demək olar ki, bizə maksimum sərf edən sənəd imzalandı, Paşinyan onu imzaladı, başqa yolu yox idi. Əslində bu məğlubiyyətin etirafıdır. Bu hərbi kapitulyasiyadır və prinsip etibarı ilə mən tələb edə bilərdim ki, gəlsin və otursun orada, aşağıda və burada imzalasın onu. Amma mən belə adam deyiləm. Mən nə üçün kimisə alçaldım? Onsuz da özünü alçaldım. Və bu rəzil duruma özü-özünü salıb. Gələk orada qarnı qabağa verib, sərxoş vəziyyətdə, cıdır düzündə
rəqs eləyəndə bugünü fikirləşəydi. Ki gün gələcək, hesabını verəcəksən, verirsən. Bax belə, heç kim bizimlə zarafat edə bilməz. Heç kim Azərbaycan xalqının səbri ilə oynaya bilməz. Heç kim bizi təhqir edə bilməz. Eləyərsən, dərsini alarsan. Necə ki, dərsini vermişik. Ona görə məsələnin həlli artıq təmin edir. Əlbəttə, əgər Ermənistan atəşkəsə əməl etsə. Mən artıq bütün əmrlərimi vermişəm. Bütün komandanlıqlara vermişəm əmrimi. Biz dayanırıq. Biz imzamıza hörmətlə yanaşırıq. Qarşı tərəf də dayanmalıdır. Çünki dayanmasa, biz də dayanmayacaq. Və indi beynəlxalq müşahidəçilər yaxşı bilirlər ki, kim atəşkəsi pozub. Birinci dəfə kim pozub Gəncəni bombalayanda balistik raketlə? İkinci dəfə kim pozub 5 dəqiqə atəşkəs vaxtından keçməmiş? Və üçüncü dəfə Bərdəni kaset raketlərlə vurmaqla? İndi bu dəfə də pozsa artıq mən hesab edirəm ki, özü lap peşman olacaq. Ona görə biz istədiyimizə nail ola bilmişik. Biz düşməni məcbur edə bilmişik. Mən faktiki olaraq onlara ultimatum ifadə etmişəm. Demişəm ki, çıxmalısan, çıxmasan sona qədər gedəcək. Sona qədər. Və Şəhidlər Xiyabanında ayın 8-də demişəm ki, sona qədər və heç bir qüvvə məni dayandıra bilməz. Biz döyüş meydanında bu qələbəni qazandıq. 300-ə yaxın yaşayış məntəqəsi, o cümlədən Füzuli şəhəri, Cəbrayıl şəhəri, Zəngilan şəhəri, Qubadlı şəhəri, Şuşa şəhəri, Hadrut qəsəbəsi, Qovuşan qəsəbəsi, digər qəsəbələr döyüş meydanında azad edildi. Və bu qələbələr düşməni məcbur etdi ki, Ağdam, Laçın, Kəlbəcər rayonları bizə siyasi yollarla qayıdır. Amma burada Ermənistan tərəfinin xoş niyyətini axtarmaq yersizdir. Onlarda xoş niyyət deyilən anlayış bütövlükdə yoxdur. Sadəcə olaraq məcbur olur. Çünki bilirdik, bu sənədə imza atmasa özümüz alacaq bu torpaqları. Hər kəs bunu bilirdi. Mən demişdim ki, mən qan tökmək istəmirəm. Müharibəni dayandırmalıyıq, rədd olsun bizim torpaqlarımızdan. Belə də oldu. Mən mətnlə əziz xalqımı tanış etdim. Burada yeni nəzarət mexanizmi tətbiq edilir. Burada bəyanatın beşinci bəndində yazılır. Münaqişət tərəflərinin razılaşmalara əməl etməsinə nəzarətin səmərəliyinin artırılması məqsədi ilə atəşkəsə nəzarət üzrə sülh məramlı mərkəz yaradılır. Və mən deyə bilərəm ki, bu mərkəzdə Rusiya və Türkiyə hərbçiləri fəaliyyət göstərəcək. Beləliklə, Türkiyə rəsmi qaydada bu münaqişənin gələcək həlli işində və atəşkəsə nəzarət etmə işində rol oynayacaqdır. Və mən video konferans formatında imzalama mərasimindəki çıxışımda həm Türkiyə Prezidenti əziz qardaşım Rəcəb Tayyip Ərdoğanın, həm Rusiya Prezidenti Vladimir Putinin səylərini yüksək qiymətləndirdim. Çünki onlar doğrudan da bu 44-45 gün ərzində böyük səylər göstərmişlər
ki məsələ sülh yoluyla həll olunsun və eyni zamanda mən çox şadam ki, artıq münaqişənin dayandırılmasında bu iki lider öz müsbət rolunu oynayıb və hesab edirəm ki, bu eyni zamanda bölgədə gələcək əməkdaşlıq formatını da böyük dərəcədə müəyyən edir. Çünki Türkiyə ilə Rusiya arasındakı əlaqələr bugün hesab edirəm ki, tarixə baxsaq ən yüksək səviyyədədir. Hər iki ölkə bizim üçün dost, qonşu ölkədir və beləliklə hesab edirəm ki, gələcəkdə bu əməkdaşlıq formatı daha da çox şaxəli ola bilər. Digər önəmli məsələ, xüsusilə qeyd etmək istəyirəm ki, Naxçıvan Muxtar Respublikasının Azərbaycanın əsas hissəsi ilə əlaqəsi bu sənəddə təsbit edilir. Həm bütün kommunikasiyaların, yolların deməli, açılması, eyni zamanda burada göstərilir ki, yeni nəqliyyat, kommunikasiya, infrastrukturu yaradıla bilər və yaradılmalıdır. Və biz bunu əlbəttə ki, çox dəstəkləmişik və deyə bilərəm ki, mənim təkidimlə bu bənd, bu bəyanata salındı. Çünki birbaşa Dağlı Qarabağ, Ermənistan, Azərbaycan münaqişəsi ilə bu bəndin əlaqəsi yoxdur. Ancaq mənim təkidli tələblərim şadam ki, qəbul olundu və beləliklə Naxçıvan Muxtar Respublikasını Azərbaycanla, Azərbaycanın əsas hissəsi ilə, quru yollarla deməli, birləşdirmə istiqamətində tarixi addım atıldı. Çünki mənfur düşmən 90-cı illərin əvvəllərində və ondan da bir qədər əvvəl Naxçıvanı faktiki olaraq mühasirə almışdır. Bütün kommunikasiya xətləri kəsildi, çünki o vaxt Azərbaycanın əsas hissəsindən ora enerji resursları ötürülürdü və faktiki olaraq Naxçıvan Muxtar Respublikası çox ağır vəziyyətdə qalmışdı və eyni zamanda Ermənistan ərazisindən ora hücumlar da edilirdi. Dəfələrlə demişəm, məhz Ulu Öndər Heydər Əliyevin cəsarəti və fəaliyyəti nəticəsində Naxçıvan işğal altına düşmədi. Erməni vandallarının belə planları da var idi. Ona görə bu bəndi xüsusilə qeyd etmək istərdim və əziz Naxçıvanları da bu hadisə münasibəti ilə təbrik etmək istərdim və bildirməliyəm ki, Naxçıvanlar da 2-ci Qarabağ müharibəsində bütün digər bölgələrdən olan vətəndaşlar kimi fəal iştirak ediblər. İndi müharibə başa çatır, bəzi bugünə qədər açıqlanmayan məsələlər də üzə çıxacaq və hər kəs biləcək ki, bütün başqa bölgələrdən olan xərbçilərlə bərabər Naxçıvanlar da böyük qəhrəmanlıq göstəriblər və torpaqlarımızın azad edilməsi işində fədakarlıq göstəriblər, şəhidlər veriblər. Bir məsələyə də mən toxunmaq istəyirəm. Bu günlərdə Azərbaycan xalqının birliyini biz gördük. Bütün bölgələrdə ordumuza dəstək gəldi. Bütün bölgələrdə hər bir vətəndaş böyük həyəcan hissi ilə bu günləri yaşayıb, hər gün televiziya başında, radio başında, internetdə cəbhədən gələn xəbərləri izləyib, uğurlarımıza sevinib. Bütün bölgələrdə biz bunu gördük. Bir də gördük ki, nə qədər ölkəmiz və xalqımız gözəl ölkədir və gözəl xalqdır. Və ölkəmizdə yaşayan bütün millətlərin nümayəndələri, bütün dini konfessiyaların nümayəndələri cəsarət göstərərək, düşmənlə vuruşaraq Azərbaycan ərazi bütövlüyünü bərpa etdilər. Bu bizim böyük sərvətimizdir, böyük dəyərimizdir. Dəfələrlə mən bunu demişəm. Ermənistan bu xoşbəxtlikdən məhrumdur.
Çünkü Modo devlettir. Orada Ermenilerden başka hiç kim yaşamır. Avrasya'da, bizim bölgede başka böyle ülke tapmak mümkün değil. Çünkü hiç kim orada yaşayabilmez. Ya onları kovalıyorlar, etnik temizlemeye maruz koyuyorlar, Azerbaycanlılar gibi. Ya da ki sadece olarak başka milletin numayındası orada yaşayabilmez. Sıkıştırırlar. Ama bizim üstünlüğümüz, bak bundadır. Çok milletli, çok konfesyalı Azerbaycan bu muharebede de özünü gösterdi. Bütün halkların numayındaları birlik gösterdiler, kahramanlık gösterdiler. Ve bir de demek istiyorum ki bu muharebe birçok meselelere bir daha aydınlık getirmiştir. Bir meseleni de ben bildirmek istiyorum, aziz halkıma çatdırmak istiyorum. Yəqin ki siz fikir vermişsiniz ki, bu bəyanatda Dağlı Qarabağın statusu haqqında bir kəlmə də yoxdur. Yoxdur. Bəs hanı Ermənistan tərəfinin tələbləri ki, Dağlı Qarabağa müstəqillik verilməlidir. Bəs mən onlara muxtariyyət təklif edəndə buna razı olmadılar. Dedilər ki, yo, bu müstəqil dövlətdir, dırnaq arası. Uzun illər bunlar müstəqil dövlət kimi yaşayır və onlar Azərbaycandan müstəqillik almalıdırlar. Bir kəlmə də yoxdur, Paşinyan. Nə oldu bəs? Bu nə oldu Paşinyan, deyəsən, bir çox İllər ərzində dillərdə qalacaq. Nə oldu Paşinyan? Yol çəkirdin Cəbrayla. Rəqs eləyirdin. Nə oldu bə status? Cəhənnəmə getdi status. Göra getdi status. Görba gör oldu status. Yoxdur status. Və olmayacaq. Nə qədər ki mən prezidentəm, olmayacaq. Ona görə bu sənədin çox böyük mənası var. Əminəm ki, Azərbaycan xalqı bu sənədə böyük diqqət göstərərək, dəqiq, yəni böyük diqqətlə oxuyacaq və görəcək ki, nə qədər böyük bir siyasi qələbə qazanmışıq. Və bu siyasi qələbənin qazanılmasında hərbi qələbəmiz müstəsna rol oynayır. Və əlbəttə ki, son il ərzində ölkəmizdə aparılan işlər, mövcud olan gözəl ab-hava, Xalq iqtidar birliyi, siyasi münasibətlərin müsbət səviyyə qalxması, bütün bunlar beynəlxalq nüfuzumuz, beynəlxalq arenadakı fəaliyyətimiz, bütün bunlar ordu quruculuğu təbii ki, bu qələbəmizi şərtləndirdi. Və bir şey də mən fikir verdim bu günlərdə, hətta fərqli siyasi baxışlara malik olan insanlar, Bizim işimizə tənqidi yanaşan insanlar, hətta bir çox hallarda əsassız tənqidlər ifadə edən insanlar bu dövrdə hesab edirəm ki, yüksək şuur nümunəsi göstərdi. Mən həmişə deyirdim ki, siyasi müstəvidə fərqli baxışlar var olmalıdır, bu normaldır, müxalifət olmalıdır, bu normaldır və hər bir demokratik ölkədə olduğu kimi bizdə də əlbəttə ki, bütün bu azadlıqlar var, amma bir şey olmamalıdır, dövlətə müxalifətdə olmaq olmaz, dövlətçiyə müxalifətdə olmaq olmaz. İqtidara, dövlətə nə qədər pistir, mənim üçün o qədər yaxşıdır. Yəni, fikirlə yaşamaq olmaz və mən deyə bilərəm ki, bu günlər ərzində mən gördüm ki, milli məsələlərdə biz hamımız birləşə bilirik. Bu da çox önəmlidir bizim gələcəyimiz üçün. Çünki biz hamımız istəyirik ki, Azərbaycan inkişaf etsin, hamımız istəyirik ki, daha güclü ölkə olsun. Gücümüzü göstərmişik döyüş meydanında, siyasi müstəvidə. İstənilən formatda müstəqilliyimizi göstərmişik. İndi gün gələcək müharibə dövründə bəzi
ictimaiyyətə açıqlanabiləcək məqamları yəqin ki, açıqlayacaqlar. Ola bilsin ki, mən də hansısa məsələnin üstündən o pərdəni götürə bilərəm və onda hər kəs görəcək ki, nə qədər böyük sınaqlardan biz çıxdıq, nə qədər böyük təzyiqlərə məruz qaldıq. Demək olar ki, gündəlik rejimdə. Gündəlik rejimdə. Dayanın, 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 dayan. Amma biz getdik qabağa. Çünki xalqın dəstəyini mən hiss edirdim. Xalqın inamını görürdüm. Və heç nə məni dayandıra bilməzdi. Çünki mən bilirdim ki, biz haqlıyıq. Biz öz ərazi bütövümüzü bərpa edirik. Öz torpaqlarımızı qaytarırıq. Və bu müharibə bütün dünyaya Azərbaycan xalqı nə qədər böyük xalq olduğunu göstərdi. Yenilməz xalq, dəmir iradəli xalq, müzəffər xalq, müzəffər ordumuz. Fəxr edirik xalqımızla, ordumuzla. Əminəm ki, hər bir Azərbaycan vətəndaşı hesab edir ki, onun həyatında bu günlər, bu dəqiqələr ən xoşbəxt günlər, dəqiqələrdir. Mən də xoşbəxtəm ki, bu xoş xəbərləri, bu müjdəni Azərbaycan xalqına verirəm. Xoşbəxtəm ki, bu tarixi sənədə imza atmışam. Xoşbəxtəm ki, biz öz vətənimizə, doğma Qarabağımıza qayıdırıq. Qarabağımızın tacı olan Şuşaya qayıdırıq və əbədi yaşayacağıq bu torpaqlarda və bundan sonra heç kim bizi bu torpaqlardan tərpədə bilməz. Qarabağ Azərbaycandır və nida ifadəsi artıq bizim qələbəmizin rəmzi idi. Rəmzinə çevrildi. Bir il bundan əvvəl mən bunu demişəm. Mən fəxr edirəm ki, mənim dediyim ifadə artıq bir milli şuara çevrildi. Bugün böyük qürur hissilə deyə bilərik ki, Füzuli bizimdir, Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan!